Hədislərin birində var, günlərin bir günü Loğman-ı Həkim hələ peyğəmbərdir, peyğəmbərdir, bunu ilə işimiz yox. Çünki bəzi hədislərdə peyğəmbər olduğu, bəzisində həkim, hikmət sahibi olduğu, hətta bir rivayət İmam Cəfər Sadıq əleyhissalamdan var, Cənab-ı Cəbrəil əleyhissalam ki, nazil oldu Loğmana, Allah istir səni peyğəmbər görə, dedi, əgər Allahın əmridirsə, mən təslimem, əmrin qarşılığında mən kiməm, nəçariyəm, bir söz deyəm. Yox, əgər əmr deyilsə, mənim ixtiyarıma qoyubsa, götürəm, götürməyəm, mən bu ağır məsuliyyəti ixtiyarımla götürmərəm. Əlqissə, əlqərəz, hələ peyğəmbər ola olmaya 114 surədən biri Həzrəti Loğmanın adına, Suri Loğman Qur'an-ı Kerimdə. Bu Loğman əleyhissalam bir məqama çatmışdı ki, Allah mütal Qur'an-ı Kerimdə, əziz ruhani, əziz qardaşlarım, Qur'an oxuyan əzizlərim bilir, Qur'an-ı Kerimdə Həzrəti Loğmanın sözlərini Allah mütal Peyğəmbərimizə buyurur ki, Loğman oğluna belə deyərdi. İnsan məqamca bir yerə çatmış ki, Allah mütal onun sözünü sonuncu Peyğəmbərimiz, əşrəfi kainat, əşrəfi məxluqat olan, büsbütün yaradılış ona görə yaranan varlığa o oğluna belə deyərdi. Kimi Qur'an-ı Kerimdə nəql edir. Oğluna bir gün deyir, çox eşitməli bir hekayə, oğluna deyir, oğulcan, mən bu ömrümdə 400 peyğəmbər görmüşəm. Yaşadığım bir ömür ki, mən tarixə baxdım, bəzi hədislərdə 2400, 2450, 2500 eycən ömürdə yazıblar Həzrəti Loğman üçün. Oğluna deyir, oğlum, mən ömrümdə 400 peyğəmbər gördüm və onların xidmətində durdum, onlara xidmət göstərdim və 700 il bu 400 peyğəmbər təbii ki illə fərqli-fərqli anlamlar. Deyir, 400 peyğəmbər görmüşəm ömrümdə, 700 il hikmət öyrənmişəm və 400 il də elm oxumuşam, elm öyrənmişəm. Bu 700 illik hikmət və 400 illik elmdən 4 şey əldə etmişəm. Bax, bu bir sözdür ki, 400 peyğəmbərdən əldə olunan 700 il sərasər ardı-ardına hikmətlə məşğul olub və 400 il elmin nəticəsinin bir sözüdür ki, Allah lütf eləyib bizim dilimizdən, müəlliflərin yazarından siz əzizlərimlə bu 4 şeyi paylaşam. Buyurdu ki, o 4 öyrəndiyimi də sənə tövsiyə edirəm ki, həyatında bu 4 şeyi əmələ yetirəsən, həyata keçirəsən. Birinci buyurdu ki, dilivi yalandan, qeybətdən, bihudə danışıqdan, hərzə, lərzə, mənasız sözlərdən qoruyasan. İlk əldə etdiyim bu oldu. Çünki Allah mütəal Qur'an-ı Kerimdə Mübarək Əl-Mürsəlat surəsinin 35 və 36-cı ayələrində buyurur ki, Haza yəvmun la yəntiğunə və la yuzənu ləhum fəyətəzirunə. Allah qiyamət günü doğrudan əcib bir gündür. Allah mütəal buyurur, qiyamət günü bir gündür ki, o gündə insanın dili danışmaz və ona özünü müdafiə eləmək üçün üzr gətirməyə heç icazə belə verilməz. Axı, bəzən biri-birinə dünyəvi bir misal vuraq, bir xətrə dəyər, onu kiçildəcək, hörmətini azaldacaq bir iş, bir söz, bir hərəkət edir. O ondan incir. Amma elə ki, qarşılaşırlar, üzrxahlıq eləyir, məsələni olduğu kimi söyləyir, onun üçün keçəcək edir, bağışlayır, güzəşt eləyir. Amma Allah mütəal buyurur, qiyamət günü bir gündür ki, nə danışmağa icazə veriləcək, nə də etdiyin hərəkət və ifadəni
üzr gətirəcək, sənə icazə verilməyəcək. Yəni, olduğunu olduğu kimi səndən qəbul edəcəklər. Odur ki, birinci tövsiyəsi bu olur ki, oğlum, dilivi yalandan və bihudə danışıqdan qoruyasan. Çünki bizlərin etdiyimiz günahların çoxu dilimiz vasitəsilədir. Gəlin, açıq bunu etiraf edək. Baxın, bir şəhadətini deməklə, insan dili ilə iqrar etməsi ilə əhli behişt olur, bu dili ilə tohidi inkar etməsi, tək Allahlığı inkar etməsi ilə əhli cəhənnəm olur. Bu dilin vasitəsi ilə və bu dil insanın ömründə bir üzvüdür ki, insan böyüdükdə o olduğu şəkildə qalar və bu dilin vasitəsi ilə həm insanın uğuru və ziyanı da. Hətta Həzrəti Əli ibn Əbi Talib əleyhissalamdan belə bir kəlam varmış. Həzrət buyurur ki, Əl-kəlamu fi vəsaqikə maləm tətəkəlləmu bih. Söz sənə bağlıdır. Nə qədər ki danışmamısan, ma tətəkəlləmu bih. Nə qədər ki danışmamısan, o səndən asılıdır. Elə ki, fə iza təkəlləm təbihi, sir təfi və saqihi. Elə ki, ağzından o sözü çıxartdın, sən artıq ona bağlısan, o sənə yox. Yəni, nə qədər deməmsənsə, sözün sənin qulun, sən onun şahı, elə ki, söz ağzından çıxdı, o sənin şahın, sənsə olursan onun qulu. Dedi oğlum, sənə tövsiyəm, vəsiyyətim dili qoruyasan. Hətta hədislərdə var, Ağa Rəsulullah buyurur, Hafizu əlsinətəkum, buyurur, dilizi qoruyun pis sözlərdən, çünki li ənnə məkan, çünki dilin yeri məkan zikrillah, Allah zikrinin yeridir. Yəni, bu ağzımızla biz həm Allahı zikr eləyək, həm xoşa gəlməz söz deyək, bu İslam ədəb əxlaq qaydası ilə heç cür tarazlıq təşkil edəmir. İkincisi buyurdu oğlumcan, öz gözüvü naməhrəmlərdən qoruyasan. Gözüvü, tüm Qur'an-ı Kerimdə Allah Mutaal Mübarək Nur Suresinin 30-cu ayəsində nə buyurur? Qullil mu'mininə yağuzdu min əbsarihim və yəhvəzu furucəhum zəlikə əzqaləhum innallaha xabirun bimə yəsnaun. Ya Peyğəmbər, müminlərə, mümin kişilərə söylə ki, gözlərini naməhrəmdən qorusunlar. Özlərini qorumaq, naməhrəmdən saxlamaq, əzqaləhum, onlar üçün daha da paç, təmizdir. İnnallaha xəbirun bimə yəsnaun. Çünki sizin etdiklərinizdən Allah xəbərdardır. Axı, baxışın insan təbəssümlə olduğunu bilə-bilər təbəssümlə. Amma o təbəssümün arxasında kin, küdurət, paxıllıq olduğunu insan bilə bilməz. Amma Allah mütəal hətta bizim baxışlarımızdan belə agahdır bimayəsinə un. İnsan hansı baxışla baxırsa, ondan belə agahdır. Amma əfsuslar, insan üçün günah eləməyə şərait olanda, insan orada bir öncə sağa, sola, ətrafa baxır. Əgər onu tanıyan birisi olmuş olsa, özünü naməhrəmə baxmaqdan saxlayır. Elə ki, gördü onu tanıyan yox, başdır baxmağa. Axı, günah üçün şərait yaranıb. Allah mütəal hədisi qudsidə çox tük ürpədəcək bir kəlamdır. Buyurur mənim bəndəm, sənin o halın mənim yaratdığıma, mənim yaradıcı olmağımı bilməyə baxmayaraq yaratdığıma məndən artıq hörmət qoyduğum bir yerdir. Səni tanıyan olanda özü yığırsan, o deyəcək sözü işlətmirsən, edəcək hərəkəti etmirsən ki, səni məhciddə görüblər, cümədə, xütbədə görüblər, indi sən bu işi görəsən, bu sözü deyəsən, belə hərəkət eləyəsən, ondan həya eləyirsən, amma sənin hətta qəlbindən keçən, niyyətindən keçən, səni yaradan, sənə ruzu verən varlığısa sən görə-görə görməməzliyə vurub, onun sözündən çəkinmirsən, haramı icra edirsən. Buyurur mənim bəndəm, sənin o halın
mənim yaratdığıma məndən artıq hörmət, qoymət, qiymət verdiyim bir haldır. İkinci buyurdu, oğlum, öz gözü müsəlman xanımlarından, naməhrəmlərdən qoru. Üçüncü, qarnıvu haram tikədən qoru. Üçüncü, çün Allah Mütəala Qur'an-ı Kerimdə Mübarək Ənkəbus Suresinin 57-ci ayəsində nə buyurmuş? Kullu nəfsin zaiqatul məvt sümmə ileyna turcaun. Bütün canlılar ölümü dadacaq, sonda bizə doğru qayıdacaq. Tövsiyə edir ki, haram loxma, tikə qəbul etmək insanı haram tikə haqdan saxlayar. Odur ki, İmam Hüseyn əleyhissalam Kərbəlada Aşura günü gəldi o qoşun 28 min, 30 min ki yazıblar küfərlərin önündə, itmamı höccət həqqi onlara tamamlamaq üçün dövrün zamanın imamı ilə qarşı-qarşıya durub vuruşduqlarını onlara izah etməsi üçün o söhbət etdikdə, ağa danışdıqda, həzrət danışarkən o küfəlilər səslərini qaldırdılar. Yüksətdilər ki, həzrətin səsini eşitməyələr, nə dediyini dinləməyələr. Həzrət buyurdu ki, vay olsun sizin halıza ki, fəqət muliət butunukum minəl haram. Sizin artıq qarınlarınız haramla dolub deyə siz haqqı eşidib, dinləyib, əməl etməkdən məhrumsunuz. Buyurdu oğlum, üçüncü sənə tövsiyə etdiyim qarnıvu haram tikədən saxlayasan. Dördüncü tövsiyəm budur, insanların haqqında pis düşünməyəsən, su izən. Sən o işin həqiqət olduğunu bilməyənə qədər onların haqqında pis söz demir ha, danışmayasan. O dilini qoruyasan birincinin içərisində. Buyurur, insanların haqqında pis düşünməyəsən. Allah müteal mübarək Fəth surəsinin 12-ci ayəsində buyurur: "Vazənəntum zənnə su və kuntum qovman bura." Siz İnsanların haqqında şeytanın hiləsinə uyaraq, onun vəsvəsəsinə uyaraq haqlarında olmayanları düşündüz və qovman bura, nəticədə kuntum qovman bura, həlak olunmuş qovumlar sırasına daxil olduz. Yəni, şeytanın hilə vəsvəsəsi nəticəsində mümin qardaşının haqqında olmayanı düşünərək sən də elə həlak olmuş qövümlər sırasına daxil etdin özünü. Bu çox mühümdür. Şeytan bəzən insanı kiçik işlərə sövq edər və nəticədə o xırda-xırda işlər yığılar, böyük bir günaha çevirlər. Odur ki, Ağa Rəsulullah buyurdu, İnnə iblisə raziyə minkum bil muhaqqarat. Məlun iblis sizi qardaşlarınızın haqqı boynunuzda olanların haqqında xırda kiçik günahlara sövq etməklə razı qalar. Odur, dörd şey nəticədə tövsiyə olunub. Birincisi xülası olaraq dili qorumaq, ikincisi gözü naməhrəmlə qorumaq, üçüncüsü qarnı haram tikədən qorumaq, dördüncüsü isə insanların, müsəlmanların haqqında pis fikirlərdən belə. Hətta hədislərdə varmış, Ağa Rəsulullah buyurdu ki, sizin yaxşılarınız və pisləriniz sizin diliniz nəticəsindədir. Bu dillə insan söylədi, həm əhli behişt ola bilər, həm də əhli cəhənnəm ola bilər.